أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Bir zaman biz sizi Firavun'un tərəfdarlarından xilas etdik. O vaxt onlar sizə ağır əzablar verir, oğlan uşaqlarınızı öldürür, qadınlarınızı isə sağ buraxırdılar. Bunda Rəbbiniz tərəfindən sizin üçün böyük bir sınaq var idi. Onların əməli Firavun nəslinin və onlardan əvvəlkilərin əməlinə bənziyir. Onlar bizim ayələrimizi yalan hesab etdilər. Allah da onları günahlarına görə yaxaladı. Allah şiddətli cəza verəndir. Musa dedi, Ey Firavun, həqiqətən mən aləmlərin Rəbbi tərəfindən göndərilmiş bir elçiyəm. Mənim borcumdur ki, Allah barəsində yalnız həqiqəti deyim. Mən Rəbbinizdən sizə açıq-aydın dəlillər gətirmişəm. Elə isə İsrail oğullarını mənimlə göndər. Firavun dedi, Əgər möcüzə gətirmisənsə və doğru danışanlardansansa, onu göstər. Musa əsasını yerə atdı və o dərhal açıq-aşkar bir ilan oldu. Əlini qoynundan çıxartdı və o baxanlar üçün ağappaq parlaq bir əl oldu. Firavun qövmünün əyanları dedilər, Həqiqətən bu bilikli bir sehirbazdır. O sizi yurdunuzdan çıxartmaq istəyir. Elə isə təklifiniz nədir? Onlar dedilər, Onu və qardaşını gözlət və şəhərlərə sehirbazları toplayan adamlar göndər ki, bilikli sehirbazların hamısını sənin yanına gətirsinlər. Sehirbazlar Firavunun yanına gəlib dedilər, Əgər qalib gəlsək, doğrudan mı bizim üçün mükafat olacaq? Firavun dedi, Bəli. Siz mənə yaxın adamlardan olacaqsınız. Sehirbazlar dedilər, Ey Musa, ya sən əsanı birinci at, ya da biz əlimizdəkiləri ataq. Musa dedi, Siz əvvəl atın. Onlar əllərindəkiləri atdıqda, insanların gözlərini sehirləyib, canlarına qorxu saldılar və böyük bir sehir göstərdilər. Biz Musaya əsanı yerə at deyə vəhy etdik. Elə bu an əsa ilana çevrilib, onların düzəltdikləri şeyləri utdu. Artıq haqq üzə çıxdı, onların etdikləri isə batil oldu. Sehirbazlar orada məğlub oldular və rüsvay olaraq geri döndülər. Sehirbazlar səcdəyə qapandılar. Onlar dedilər, Aləmlərin Rəbbinə iman gətirdik. Musa və Harunun Rəbbinə. Firavun dedi, Mən sizə izin verməmişdən əvvəl siz ona iman gətirdiniz. Şübhəsiz ki, bu şəhərdə qurduğunuz bir hilədir ki, əhalisini oradan çıxarasız. Tezliklə biləcəksiniz. Əllərinizi və ayaqlarınızı çarpaz kəsəcək, sonra da hamınızı çarmıxa çəkəcəyəm. Onlar dedilər, Şübhəsiz ki, biz Rəbbimizə qayıdacaq. Sən sadəcə Rəbbimizin möcüzələri bizə gəldikdə onlara iman gətirməməyimizə görə bizdən intiqam alırsan. Ey Rəbbimiz! Bizə çoxlu səbir ver və bizi müsəlman olaraq öldür. Firavun xalqının əyanları dedilər, Sən Musanı və onun qövmünü buraxırsan ki, yer üzündə fəsad törətsinlər, həm səni,
həm də sənin məbudlarını bir kənara atsınlar. Firon dedi, biz hökmən onların oğlan uşaqlarını öldürəcək, qadınlarını isə sağ buraxacaq. Şübhəsiz ki, onların üzərində sarsılmaz hökmranlığa malik olan bizik. Musa öz qövmünə dedi, Allahdan kömək diliyin və səbr edin. Şübhəsiz ki, yeryüzü Allahındır. O, qullarından istədiyini onun varisləri təyin edir. Gözəl aqibət müttəqilərindir. Onlar dedilər, Sən bizə peyğəmbər gəlməzdən əvvəl də, sənin gəlişindən sonra da bizə əziyyət verildi. Musa dedi, Ola bilsin ki, Rəbbiniz düşməninizi məhv edib, sizi yeryüzünün varisləri təyin etsin. Sonra da necə hərəkət edəcəyinizə baxsın. Biz Firon xalqını quraqlıq illərinə və məhsul qıtlığına məruz qoyduq ki, bəlkə düşünüb ibrət alsınlar. Onlara bir yaxşılıq üz verəndə, bu bizə məxsusdur, deyərdilər. Onlara bir pislik üz verdikdə isə, Musa və onunla birlikdə olanları uğursuzluq əlaməti sayardılar. Əslində onların uğursuzluğu Allah yanındadır. Lakin onların çoxu bunu bilmir. Kafirlər dedilər, Sən bizi sehirləmək üçün nə qədər möcüzə gətirsən də, biz sənə inanan deyilik. Biz də onların üstünə müxtəlif möcüzələr olaraq tufan, çəyirtkələr, bitlər, qurbağalar və qan göndərdik. Onlar isə təkəbbürlük göstərdilər və günahkar bir tayfa oldular. Rab onları bürüdükdə dedilər, Ey Musa, bizim üçün Rəbbinə sənə verdiyi əhd ilə dua et. Əgər əzabı bizdən soğuşdursan, biz hökmən sənə iman gətirəcək və İsrail oğullarını mütləq səninlə birlikdə göndərəcəyik. Biz çatacaqları müəyyən vaxta qədər əzabı onlardan soğuşdurduqda isə, dərhal əhdi pozdular. Ayələrimizi inkar edib onlardan qafil olduqlarına görə, biz o tayfadan intiqam alaraq onları dənizdə qərq etdik. Musa ilə olan zəif qövmü isə yeryüzünün xeyir-bərəkət verdiyimiz şərq və qərb bölgələrinə varislər təyin etdik. Səbir etdiklərinə görə Rəbbinin İsrail oğulları barəsindəki gözəl sözü yerinə yetdi. Biz Firavun və onun xalqının qurduqlarını və tikib ucaltdıqlarını darmadağın etdik. Bunların əməli Firavun nəslinin və onlardan əvvəlkilərin əməlinə bənziyir. Onlar Allahın ayələrini inkar etdilər. Allah da onları günahlarına görə yaxaladı. Şübhəsiz ki, Allah qüvvətlidir. Cəzalandırması da şiddətlidir. Bunların əməli Firavun nəslinin və onlardan əvvəlkilərin əməlinə bənziyir. Onlar Rəbbinin ayələrini yalan hesab etdilər. Biz də onları günahlarına görə məhv etdik. Firavun nəslini dənizdə qərq etdik. Onların hamısı zalim idi. Sonra onların arxasınca Musanı və Harunu Firavuna və onun əyyanlarına açıq aydın dəlillərimizlə elçi göndərdik. Lakin onlar təkəbbürlük göstərdilər. Onlar günahkar bir tayfə idilər. Onlara bizim tərəfimizdən haqq gəldikdə, şübhəsiz ki, bu, açıq aydın bir sehirdir, dedilər. Musa dedi, Əcəba sizə haqq gəldikdə bu sehirdimi deyirsiniz? Halbuki sehirbazlar uğur qazanmazlar. Onlar dedilər,
Gəlmisiniz ki, bizi atalarımızın tutduğu yoldan döndərəsiniz və yeryüzündə böyüklük etmək ikinizə qalsın? Biz sizə iman gətirən deyilik. Firon dedi, bütün bilikli sehirbazları yanıma gətirin. Sehirbazlar gəldikdə, Musa onlara dedi, nə atacaqsınızsa atın. Onlar əllərindəki ipləri və dəyənəkləri atdıqda, Musa dedi, sizin gördüyünüz iş sehirdir. Həqiqətən Allah onu boşa çıxaracaq. Çünki Allah fitnə fəsad törədənlərin işini düzəltməz. Günahkarlar istəməsələr də, Allah öz kəlmələri ilə haqqı bərqərar edəcək. Firon və onun əyyanları tərəfindən özlərinə işgəncə veriləcəyindən qorxaraq, Musaya öz qövmündən yalnız az saylı bir nəsil iman gətirdi. Həqiqətən də Firon yeryüzündə qəddar hakim və həddi aşanlardan idi. Musa dedi, ey qövmüm, əgər Allaha iman gətirmişsinizsə və müsəlman olmuşsunuzsa, ona təvəkkül edin. Onlar dedilər, biz ancaq Allaha təvəkkül edirik, ey Rəbbimiz, bizi zalim qövmün əlində sınağa çəkmə və bizi öz mərhəmətinlə kafir qövmün əlindən qurtar. Biz Musaya və onun qardaşına, cəmaatınız üçün Misirdə evlər hazırlayın, evlərinizi namazgah edin və namaz qılın, möminləri müjdələ deyə vəhy etdik. Musa dedi, ey Rəbbimiz, sən Firona və onun əyyanlarına dünya həyatında zinət və mal-dövlət bəxş etdin. Ey Rəbbimiz, onlar insanları sənin yolundan saptırırlar. Ey Rəbbimiz, onların mal-dövlətini məhv et və qəlbini sərtləşdir ki, ağrılı-acılı əzabı görməyincə iman gətirməsinlər. Allah dedi, hər ikinizin duası qəbul olundu. Dəvətinizdə möhkəm olun və nadanların yoluna uymayın. Biz İsrail oğullarını dənizdən keçirtdik. Firon və onun qoşunu zülm və düşmənçilik məqsədi ilə onları təqib etdilər. Nəhayət, Firon dənizdə batdığı vaxt dedi, İsrail oğullarının iman gətirdiklərindən başqa məbud olmadığına inandım. Mən də müsəlmanlardanam. Firon və onun əyyanlarına, onlar isə Fironun əmrinə tabi oldular. Halbuki Fironun əmri doğru yol göstərən əmr deyildi. O zaman Musa öz xalqına demişdi, Allahın sizə verdiyi neməti xatırlayın. O sizi Firon əhlindən xilas etdi. Onlar sizə ağır əzablar verir, oğlan uşaqlarınızı öldürür, qadınlarınızı isə sağ buraxırdılar. Bunda Rəbbinizdən sizin üçün böyük bir sınaq var idi. Firon onları bu yerdən qovub çıxartmaq istədi. Biz isə onu və onunla birlikdə olanların hamısını dənizdə batırdıq. Fironun yanına get, çünki o həddini aşmışdır. Fironun yanına gedin, çünki o həddini aşmışdır. Biz dəlillərimizin hamısını Firona göstərdik. O isə bu dəlilləri yalan sayıb qəbul etmədi. Firon üç çevirdi, sonra da bütün sehirbazlarının hamısını toplayıb gəldi. Firon öz ordusu ilə onları təqib etdi və dəniz onları qaplayıb batırdı. Firon öz xalqını azğınlığa sürüklədi və onlara doğru yol göstərmədi. Fironun və onun əyyanlarının yanına.
Onlar isə təkəbbürlük göstərdilər. Çünki onlar özlərini yüksək tutan adamlar idilər. Firon xalqının yanına onlar qorxmurlarmı? Musa dedi, Ey Rəbbim, qorxuram ki, onlar məni yalançı hesab edələr. Belə olduqda ürəyim sıxılar, dilim də söz tutmaz. Buna görə Haruna da vəh göndər. Onların məndən əvəzini çıxmaq istədikləri bir günahım da var. Buna görə məni öldürəcəklərindən qorxuram. Allah dedi, Xeyr, bu mümkün deyil. İkiniz də möcüzələrimizlə onların yanına gedin. Şübhəsiz ki, biz də sizinliyik. Hər şeyi eşidirik. Fironun yanına gedib deyin, Biz aləmlərin Rəbbinin elçiləriyik. İsrail oğullarını bizimlə birgə buraq. Firon dedi, Biz səni körpə ikən götürüb saxlayıb, boya başa çatdırmadıq mı? Sən ömrünün bəzi illərini bizimlə yaşamadın mı? Elədiyin pis əməli də elədin. Doğrudan da sən bir nankorsan. Musa dedi, Mən onu edəndə nadan olmuşam. Mən sizdən qorxduğum üçün yanınızdan qaçıb getdim. Amma sonradan Rəbbim mənə hökmranlıq verdi və məni elçilərdən etdi. Başıma qalxdığın o nemətin də İsrail oğullarını özünə kölə etməyindir. Firon dedi, Aləmlərin Rəbbi nədir? Musa dedi, Əgər yəqinliklə inanırsınızsa, bilin ki, O, göylərin, yerin və onların arasında olanların Rəbbidir. Firon ətrafındakılara dedi, Onun nə danışdığını eşitmirsinizmi? Musa dedi, O sizin də, Ulu babalarınızın da Rəbbidir. Firon dedi, Sizə göndərilmiş bu elçi, sözsüz ki, dəlidir. Musa dedi, Əgər anlayırsınızsa, bilin ki, o, şərqin, qərbin və bunların arasında olanların Rəbbidir. Firon dedi, Əgər məndən başqasına sitayiş etsən, səni məhbusların yanına ataram. Musa dedi, Bəs sənə açıq-aşkar bir şey göstərsəm necə? Firon dedi, Əgər doğru danışanlardansansa, göstər onu. Musa əsasını yerə atınca, o dərhal dönüb açıq-aşkar bir ilana çevrildi. Əlini qoynundan çıxardan kimi o, baxanların gözü qabağında ağ-appaq nur saçan bir əl oldu. Firon ətrafındakı zadəganlara dedi, Həqiqətən də bu, bilikli bir sehirbazdır. O, öz sehri ilə sizi torpağınızdan çıxartmaq istəyir. Nə təklif edirsiniz? Onlar dedilər, Onu qardaşı ilə bir qədər gözlət, Və şəhərlərə adam yığanlar göndər ki, bütün bilikli sehirbazları sənin yanına gətirsinlər. Beləliklə, sehirbazlar bəlli bir günün müəyyən edilmiş vaxtında toplandılar. Cəmaata deyildi, siz də yığışırsınızmı? Əgər sehirbazlar qalib gəlsələr, ola bilsin ki, biz də onlara tabi olaq. Sehirbazlar gələn kimi Firona dedilər, Əgər qalib gəlsək, bizə mükafat veriləcəkmi? Firon dedi, Bəli, belə olacağı təqdirdə sizi özümə yaxın adamlardan edəcəyəm. Musa onlara dedi, Nə atacaqsınızsa atın. Onlar iplərini və əsalarını yerə atıb,
Firavunun qüdrətinə and olsun ki, biz qalib gələcəyik, dedilər. Sonra Musa əsasını atdı və əsa onların düzəltdikləri şeyləri uddu. Sehirbazlar səcdəyə qapandılar və dedilər, biz iman gətirdik aləmlərin Rəbbinə, Musanın və Harunun Rəbbinə. Firavun dedi, mən sizə izin verməmişdən əvvəl siz ona iman mı gətirdiniz? Şübhəsiz ki, o sizə sehr öyrədən böyüyünüzdür. Tezliklə biləcəksiniz, mən sizin əllərinizi və ayaqlarınızı çarpaz kəstirib, hamınızı çarmıxa çəkdirəcəyəm. Onlar dedilər, zərər yox, biz onsuz da öz Rəbbimizə qayıdacağıq. Biz Firavun xalqı arasından ilk iman gətirənlər olduğumuza görə Rəbbimizdən günahlarımızı bağışlayacağını umuruq. Biz Musaya qullarımla birlikdə gecə yola çıx, çünki siz təqib olunacaqsınız deyə vəhy etdik. Firavun şəhərlərə əskər toplayanlar göndərdi. O dedi, bunlar kiçik bir dəstədir. Onlar bizi qəzəbləndirmişlər. Biz hamımız ayıq-sayıq olmalıyıq. Biz o zalım tayfanı bağlardan və çeşmələrdən çıxartdıq. Xəzinələrdən və gözəl yerlərdən də qovduq. Beləcə biz İsrail oğullarını o yerlərə varis etdik. Günəş üfüqdən qalxarkən, Firavun öz əskərləri ilə onları izləməyə başladılar. İki dəstə bir-birini görüncə, Musanın səhabələri, biz yaxalanacağıq, dedilər. Musa dedi, xeyr, Rəbbim mənimlədir, o mənə doğru yol göstərəcəkdir. Biz Musaya, əsanla dənizə vur deyə vəhy etdik. Dəniz dərhal yarıldı, 12 yol açıldı və hər biri nəhəng bir dağ kimi oldu. O birilərini də ora yaxınlaşdırdıq. Musa və onunla birlikdə olanların hamısını xilas etdik. O birilərini isə suya qərq etdik. Əlini qoynuna sal ki, əlin oradan ləkəsiz ağappaq çıxsın. Firavuna və onun tayfasına göndərilən 9 möcüzədən biri budur. Həqiqətən onlar fasik bir tayfadır. Həqiqətən Firavun yer üzündə təkəbbürlük göstərib, onun əhalisini zümrələrə bölmüşdü. Firavun onlardan bir zümrəni zəiflədir, onların oğlan uşaqlarını öldürür, qadınlarını isə sağ buraxırdı. Həqiqətən o, fitnə fəsad törədənlərdən idi. Biz istədik ki, həmin yerdə aciz qalanlara mərhəmət göstərək, onları öndə gedənlər və varislər edək, yer üzündə onlara hökmranlıq bəxş edək, Firavuna, Hamana və onların əskərlərinə qorxub çəkindikləri şeyi göstərək. Biz Musanın anasına onu əmizdir, ondan ötürü qorxuqda isə onu çaya at, qorxma və kədərlənmə. Çünki biz onu sənə qaytaracaq və onu elçilərimizdən biri edəcəyik deyə vəhy etdik. Firavunun ailəsi onu tapıb götürdülər ki, axırda onlara düşmən və başlarına bəla olsun. Həqiqətən Firavun, Haman və onların əskərləri günahkar idilər. Firavunun zövcəsi dedi, bu uşaq həm mənim, həm də sənin üçün göz aydınlığıdır, onu öldürməyin. Ola bilsin ki, o bizə bir fayda verər, yaxud da onu oğulluğa götürək. Onlar bu işin sonunu bilmirdilər. Musanın anasının ürəyi boş qalmışdı.
övlad dərdindən başqa heç bir şey haqda düşünmürdü. Əgər biz vədimizə inananlardan olsun deyə onun qəlbinə səbr verməsəydik, az qala gördüyü işi açıb bildirəcəkdi. Anası onun bacısına, onun dalınca get dedi. O da heç kimə hiss etdirmədən kənardan Musaya göz qoyurdu. Daha öncə biz ona öz anasından başqa bütün süd analarını, onların döşünü əmməyi qadağan etmişdik. Musanın bacısı dedi, sizin üçün onun qayğısına qalacaq və ona qarşı xeyrxah olacaq bir ailəni sizə göstərimmi? Beləliklə, biz onu öz anasına qaytardıq ki, gözü aydın olsun, kədərlənməsin və Allahın vədinin haqq olduğunu bilsin. Lakin onların çoxu bunu bilmir. Musa yetkinləşib kamillik dövrünə çatdıqda, biz ona hökmranlıq və elm əta etdik. Biz xeyrxah işlər görənləri belə mükafatlandırırıq. O, şəhərə əhalisi xəbərsiz ikən daxil oldu və orada bir-biri ilə vuruşan iki kişi gördü. Biri onun tərəfdarlarından, o biri isə düşmənlərindən idi. Tərəfdarlarından olan kəs onu düşməninə qarşı köməyə çağırdı. Musa onu vurub öldürdü və bu, şeytan əməlindəndir. Həqiqətən o, haqq yoldan azdıran açıq aydın bir düşməndir, dedi. Musa dedi, ey Rəbbim, mən özüm özümə zülm etdim. Məni bağışla. O da onu bağışladı. Həqiqətən o, bağışlayandır, rəhimlidir. Musa dedi, ey Rəbbim, mənə nemət bəxş etdiyin üçün mən heç vaxt günahkarlara arxa olmayacam. Səhəri gün qorxu içində ətrafa göz qoya-qoya şəhərə çıxdı. Birdən dünən onu köməyə çağıran kəs yenə fəryad qoparıb onu köməyə çağırdı. Musa ona, sən doğrudan da açıq-aşkar yolunu azmışın birisən, dedi. Musa ikisinin də düşməni olan Misirlini yaxalamaq istədiyi də o dedi, ey Musa, sən dünən birini vurub öldürdüyün kimi məni də öldürməkmi istəyirsən? Sən yeryüzündə ancaq bir zülmkar olmaq istəyirsən. Sən islah edənlərdən olmaq istəmirsən. Şəhərin kənarından bir kişi qaça-qaça gəlib dedi, ey Musa, zadəganlar səni öldürmək barəsində məşvərət edirlər. Çıx get, inan ki, mən sənin yaxşılığını istəyənlərdənəm. Musa qorxu içində ətrafa baxa-baxa oradan çıxıb, ey Rəbbim, məni zalım adamların əlindən qurtar, dedi. O, Mədiyən tərəfə yollanıb, ola bilsin ki, Rəbbim mənə doğru yolu göstərsin, dedi. O, Mədiyən sularına gəlib çatanda, quyunun yanında heyvanlarına su verən adamlar gördü. Onların yaxınlığında da qoyunlarını o biri heyvanlardan geri çəkən iki qız görüb, sizə nə olub, dedi. Onlar dedilər, çobanlar heyvanlarını sürüb aparmamış, biz qoyunlarımıza su verə bilmirik. Atamız da çox qocadır. Musa onların yerinə qoyunlara su verdi, sonra da kölgəyə çəkilib dedi, ey Rəbbim, sənin mənə nazil edəcəyin xeyrə ehtiyacım var. Bir qədər sonra qızlardan biri utana-utana onun yanına gəlib dedi, atam bizim yerimizə qoyunları sulamağının haqqını ödəməkdən ötürü səni çağırır. Musa onun yanına gəlib, başına gələn əhvalatı ona danışdıqda o dedi, qorxma, sən zalım adamların əlindən xilas olmuşsan. Qızlardan biri dedi, atacan, onu muzla işə götür. Çünki o, muzla işə götürdüklərinin ən yaxşısı, güclü və etibarlı olanıdır.
Şüeyb dedi, 8 il mənə işləmək şərti ilə qızlarımdan birini sənə ərə vermək istəyirəm. Əgər sən bu müddəti 10 ilə çatdırsan, bu sənin tərəfindən bir lütf olar. Mən sənə əziyyət vermək istəmirəm. Allah qoysa mənim əməli salihlərdən olduğumu görəcəksən. Musa dedi, bu ikimizin arasında olan razılıqdır. Bu iki müddətdən hansını başa çatdırsam, mənə qarşı haqsızlıq olmamalıdır. Allah da dediyimizə şahiddir. Musa müddətini başa vurub ailəsi ilə birlikdə yola çıxdığı zaman, dağın yanında bir od gördü və ailəsinə dedi, dayanın, mən bir od gördüm. Mən ondan sizə bir xəbər və ya bir köz gətirərəm ki, qızınasınız. Musa oraya gəlib çatdıqda, sağ tərəfindəki vadinin yaxınlığında olan mübarək yerdəki ağac tərəfdən ona nida gəldi. Ey Musa, aləmlərin Rəbbi olan Allah mənəm. Əsanı yerə at. Musa onun ilan kimi qıvrıldığını görüb, geriyə belə baxmadan dönüb qaçmağa başladı. Allah dedi, Ey Musa, yaxın gəl, qorxma. Sən əminamanlıqda olanlardansan. Əlini qoynuna sal ki, əlin oradan ləkəsiz, ağappaq çıxsın. Qorxu keçib getsin deyə əlini özünə sıx. Bu, Firona və onun əyyanlarına qarşı sənin Rəbbindən olan iki tutarlı dəlildir. Həqiqətən onlar fasik adamlardır. Musa dedi, Ey Rəbbim, mən onlardan birini öldürmüşəm, qorxuram ki, onlar da məni öldürələr. Qardaşım Harun dildə məndən daha bəlağətlidir. Onu da dediklərimi təsdiqləyən bir köməkçi kimi mənimlə birlikdə göndər. Mən həqiqətən də onların məni yalançı sayacaqlarından qorxuram. Allah dedi, Biz səni qardaşınla qüvvətləndirəcəyik, ikinizə də dəlil verəcəyik. Onlar sizə heç bir pislik toxundura bilməyəcəklər. Möcüzələrimiz sayəsində siz və sizə tabe olanlar mütləq qalib gələcəksiniz. Musa onların yanına açıq-aydın dəlillərimizlə gəldikdə onlar, bu ancaq uydurulmuş bir sehirdir. Biz ulu babalarımızdan belə bir şey eşitməmişik, dedilər. Musa dedi, Rəbbim öz tərəfindən kimin doğru yolu göstərən rəhbər gətirdiyini və axirət yurdunun kimə nəsib olacağını daha yaxşı bilir. Şübhəsiz ki, zalimlar nicat tapmazlar. Firon dedi, Ey əyyanlar, mən sizin üçün özümdən başqa bir məbud tanımıram. Ey Haman, mənim üçün palçığın üzərində od qala və bir qüllə düzət ki, Musanın məbudunun yanına qalxım. Mən həqiqətən də onu yalançılardan hesab edirəm. Firon və onun əskərləri yer üzündə haqsız yerə təkəbbür göstərdilər və elə güman etdilər ki, hüzurumuza qaytarılmayacaqlar. Biz də onu və onun əskərlərini tutub dənizə atdıq. Bax, gör, zalımların aqibəti necə oldu. Biz onları oda çağıran rəhbərlər etdik. Qiyamət günü onlara kömək edilməyəcəkdir. Bu dünyada onları lənətə düçar etdik. Qiyamət günü isə onlar Allahın rəhmətindən qovulmuş kimsələrdən olacaqlar. Qarunu, Fironu və Hamanı da məhv etdik. Həqiqətən Musa onlara aydın dəlillər gətirdi. Onlar isə yer üzündə təkəbbürlük etdilər və axırda əzabımızdan qaça bilmədilər. Onlardan əvvəl Nuh qövmü, Ad və dirəklər sahibi Firon da elçiləri yalançı saymışdılar. Fironun, Hamanın və Qarunun yanına. Onlar isə
Bu, yalancı bir sehirbazdır, dedilər. Musa onlara bizim dərgahımızdan həqiqəti bəyan etdikdə, onlar dedilər. Onunla birlikdə iman gətirənlərin oğullarını öldürün, qadınlarını isə sağ buraxın. Amma bilin ki, kafirlərin hiləsi boşa çıxar. Firavun dedi, buraxın məni Musanı öldürüm, qoy o da Rəbbinə yalvarsın. Çünki mən onun sizin dininizi dəyişdirəcəyindən, yaxud yeryüzündə fəsad törədəcəyindən qorxuram. Musa dedi, mən hesablaşma gününə inanmayan hər bir təkəbbürlüdən həm mənim Rəbbim, həm də sizin Rəbbiniz olan Allaha sığınıram. Firavun ailəsindən olub, imanını gizlədən mömin bir kişi dedi, siz bir adamı Rəbbim Allahdır dediyinə görə öldürəcəksinizmi? Halbuki o Rəbbinizdən sizə açıq aydın dəlillər gətirdi. Əgər o yalan danışırsa, onun yalanı ancaq öz əleyhinədir. Yox, əgər doğru danışırsa, onun vəd etdiyinin bəzisi sizə toxunar. Həqiqətən Allah həddi aşanı, yalançını doğru yola yönəltməz. Ey xalqım, bu gün yeryüzündə hakim şəxslər kimi hökmranlıq sizin əlinizdədir. Əgər Allahın əzabı bizə gəlsə, bizi ondan kim qoruya bilər? Firavun dedi, mən sizə ancaq öz düşündüyümü bildirirəm, mən sizə ancaq doğru yolu göstərirəm. Mömin kişi dedi, ey xalqım, mən sizə əlbir dəstələrin başına gəlmiş dəhşətli günün bənzərinin sizin də başınıza gəlməsindən qorxuram. Nuhun qövmünə, Ad və Səmud tayfalarına və onlardan sonra gələnlərə bənzər bəlanın gəlməsindən qorxuram. Allah bəndələrə zülm olunmasını istəməz. Ey xalqım, mən başınıza gələcək fəryad qoparacağınız gündən qorxuram. Geriyə dönüb qaçacağınız gün sizi Allahdan qoruyan tapılmaz. Allahın azğınlığa saldığı kimsəyə isə yol göstərən olmaz. Daha öncə Yusuf sizə açıq aydın dəlillər gətirmişdi. Siz onun gətirdiklərinə şək etməkdə davam edirdiniz. Nəhayət o vəfat etdikdə dediniz, Allah ondan sonra elçi göndərməyəcəkdir. Allah həddi aşan, şübhə edən kimsəni beləcə azğınlığa salar. Özlərinə bir dəlil gəlmədən Allahın ayələri barəsində mübahisə edənlər həm Allah yanında, həm də iman gətirənlərin yanında ancaq böyük bir nifrət artırır. Allah hər bir təkəbbürlü zülmkarın qəlbini belə möhürləyir. Firavun dedi, ey Haman, mənim üçün bir uca qala tik ki, bəlkə yollara çatım, göylərin yollarına çatım və Musanın məbudunu görüm. Həqiqətən mən onu yalançı sayıram. Firavuna pis əməli beləcə gözəl göstərildi və o, yoldan çıxarıldı. Firavunun hiləsi uğursuz oldu. O mömin kişi dedi, ey qövmüm, mənim ardımca gəlin, sizi doğru yola çıxardım. Ey qövmüm, bu dünya həyatı ancaq fani bir zövqdür, ahirət isə qərar tutacağınız yurtdur. Kim pis bir iş tutsa, o ancaq işinin həddi qədər cəza alar. Mömin olmaqla bərabər, yaxşı iş görən kişilər və qadınlar cənnətə daxil olub, orada hesabsız ruziyə nail olarlar. Ey qövmüm, nə üçün mən sizi nicat tapmağa çağırıram, siz isə məni oda çağırırsınız? Siz məni Allahı inkar etməyə,
bilmədiyim bir şeyi ona şərik qoşmağa çağırırsınız. Mən isə sizi qüdrətli və bağışlayan Allaha çağırıram. Heç şübhəsiz ki, sizin məni çağırdıqlarınızın nə dünyada, nə də ahirətdə çağırılmağa haqqı yoxdur. Bizim dönüşümüz Allahadır. Həddi aşanlar isə od sakinləridirlər. Sizə dediklərimi mütləq xatırlayacaqsınız. Mən öz işimi Allaha həvalə edirəm. Həqiqətən Allah qullarını görür. Allah Musanı onların qurduğu hilələrin şərindən qorudu. Firon nəslini isə dəhşətli əzab bürüdü. Onları səhər və axşamüstü oda salırlar. O saat gələcəyi gün isə Firon nəslini ən şiddətli əzaba salır. Biz Musanı öz dəlillərimizlə Firon və onun əyyanlarının yanına göndərdik. Musa dedi, mən aləmlərin Rəbbinin elçisiyəm. Musa dəlillərimizi onlara bəyan edən kimi, onlar buna güldülər. Bizim onlara göstərdiyimiz hər bir möcüzə əvvəlkilərdən daha da üstün idi. Biz onları əzabla yaxaladıq ki, bəlkə doğru yola qaydılar. Onlar, ey seyirbaz, sənə verdiyi əhd xatirinə Rəbbinə bizdən ötürü dua et. Biz də doğru yola gələk, dedilər. Biz əzabı onlardan uzaqlaşdıran kimi sözlərindən döndülər. Firon qövmünü çağırıb dedi, ey xalqım, məyər Misir səltənəti və altından axan bu çaylar mənim deyilmi? Məyər görmürsünüzmü? Ya da mən bu aciz və az qala sözünü belə aydın başa sala bilməyən adamdan daha üstün deyiləmmi? Nə üçün ona qızıl bilərziklər taxılmayıb və onunla birlikdə bir-birinin ardınca mələklər gəlməyib? Firon öz xalqını aldatdı. Onlar da ona itaət etdilər. Həqiqətən onlar fasik adamlar idilər. Onlar bizi qəzəbləndirdikdə onlardan intiqam alıb hamısını dənizdə batırdıq. Biz onları sonradan gələn nəsillər üçün izi tozu itirilib yox edilmiş bir millətə və ibrət alınmalı bir həqiqətə çevirdik. Məryəm oğlu örnək göstərilincə, sənin xalqın sevincdən güldü. Onlar dedilər, bizim məbudlarımız yaxşıdır, yoxsa o? Onlar bunu sənə yalnız höcət etmək üçün dedilər. Doğrusu, onlar höcətləşən adamlardı. O, yalnız və yalnız bizim nemət verdiyimiz və İsrail oğullarına nümunə etdiyimiz bir quldur. Əgər istəsəydik, yer üzündə içinizdən sizi əvəz edəcək mələklər yaradardı. Həqiqətən, İsa'nın yer üzünə enməsi saatın yaxınlaşmasının əlamətidir. Qiyamətə şəkk etməyin və mənə tabi olun. Budur düz yol. Şeytan sizi doğru yoldan döndərməsin. Şübhəsiz ki, o sizin açıq aydın düşməninizdir. İsa aydın dəlillərlə gəldiyi zaman dedi, mən sizə hikmət gətirmişəm və barəsində ziddiyyətə düşdüyünüz bəzi şeyləri izah etmək üçün gəlmişəm. Allahdan qorxun və mənə itaət edin. Həqiqətən Allah mənim də Rəbbim, sizin də Rəbbinizdir. Elə isə ona ibadət edin. Budur düz yol. Firqələr öz aralarında ixtilafa düşdülər. Ağrılı-acılı bir günün əzabından vay zalımların halına. Onlar özləri də hiss etmədən, o saatın qəflətən onlara gəlməsindən başqa bir şeymi gözləyirlər?
O gün müttəqilərdən başqa bütün dostlar bir-birinə düşmən kəsiləcəklər. Ey qullarım, həmin gün sizə qorxu yoxdur və siz heç kədərlənməyəcəksiniz də. Siz ayələrimizə iman gətirib müsəlman olmuşsunuz. Siz də, zövcələriniz də fərəhlə cənnətə daxil olun. Onlar üçün qızıl sinilər və piyalələr dolandırılacaqdır. Orada nəfslərin istədiyi və gözlərə xoş gələn hər şey olacaqdır. Siz orada əbədi qalacaqsınız. Xeyirxah əməllərinizin nəticəsi kimi varis olduğunuz cənnət budur. Orada sizin üçün bol-bol meyvələr vardır. Onlardan yiyəcəksiniz. Şübhəsiz ki, günahkarlar əbədi olaraq cəhənnəm əzabı içində qalacaqlar. Onların əzabı yüngülləşdirilməyəcək və onlar orada naümid qalacaqlar. Biz onlara zülm etmədik, lakin onlar özləri zalim idilər. Onlar cəhənnəm gözətçisini çağırıb deyəcəklər: Ey Malik, qoy Rəbbin canımızı alıb qurtarsın. O isə, siz burada əbədi qalacaqsınız, deyəcək. Biz sizə haqqı təqdim etdik, lakin çoxunuz haqqı xoşlamırdı. Yoxsa müşriklər işə qəti qərar mı verdilər? Əslində, qəti qərarı biz veririk. Yoxsa onlar elə hesab edirlər ki, biz onların sirlərini və gizli danışıqlarını eşitmirik? Xeyr, yanlarında əməllərini yazan elçilərimiz vardır. De ki, əgər mərhəmətli Allahın övladı olsaydı, ona ilk ibadət edən mən olardım. Göylərin və yerin Rəbbi, ərşin Rəbbi müqəddəsdir. Və onların ona aid etdikləri sifətlərdən uzaqdır. Onları burax, qoy vəd olunduqları günə qovuşana dək batil işlərə dalsınlar və bir müddət əylənsinlər. Göydə də məbud, yerdə də məbud yalnız odur. O müdrikdir, biləndir. Göylərin, yerin və onların arasında olan hər şeyin sahibi olan Allah nə qədər xeyirxahdır. O saat haqqında bilgi ondadır və siz onun huzuruna qaytarılacaqsınız. Biz onlardan əvvəl Fironun xalqını da sınadıq. Onlara möhtərəm bir elçi gəldi. Dənizi də sakit burax. Onlar suda batırılacaq əskərlərdir. Fironundan həqiqətən o özünü yüksək tutan və həddi aşanlardan idi. Ad qövmü, Firon xalqı, Lut tayfası, Musanın əhvalatında da ibrət vardır. O zaman biz onu Fironun yanına aydın bir dəlillə göndərmişdik. O, öz cəmatı ilə birlikdə üç çevirib, bu sehirbazdır, ya da dəlidir, dedi. Biz Fironu və əskərlərini yaxalayıb dənizə atdıq. O, qınanmağa layiq idi. Xəbərdarlıqlar Firon nəslinə də göndərildi. Onlar dəlillərimizin hamısını yalan saydılar. Biz də onları qüvvət və qüdrətimizə layiq şəkildə əzabla yaxaladıq. Allah iman gətirənlərə isə Fironun zövcəsini misal çəkdi. O zaman o, ey Rəbbim, mənə öz yanında cənnətdə bir ev tik, məni Firondan və onun əməlindən xilas et, məni zalım adamlardan qurtar, demişdi. Firon da, ondan əvvəlkilər də
altüst olmuş kəndlər də günah işlətmişdilər. Həqiqətən biz Firona elçi göndərdiyimiz kimi sizə də şahidlik edəcək elçi göndərdik. Firon elçiyə asi oldu. Biz də onu şiddətli bir əzabla yaxaladıq. Fironun yanına yollan. O həddini çox aşmışdır. De ki, günahlardan xilas olmaq istəyirsənmi? Səni Rəbbinə doğru yönəldinmi ki, ondan qorxub çəkinəsən? Musa ən böyük möcüzəni Firona göstərdi. O isə haqqı yalan sayıb, asi oldu. Sonra da üz döndərib, fəsad törətməyə girişdi. O cəmaatını toplayıb, onlara hündür səslə müraciət edərək dedi, sizin ən uca Rəbbiniz mənəm. Belə olduqda, Allah da onu dünya və axirət əzabı ilə yaxaladı. Xeyr, küfr edənlər haqqı yalan saymaqdadılar. Kasıbı yedirməyə bir-birinizi təhrik etmirsiniz.